barista sahəsində, kofe sahəsində işləyirəm. Bir çox yerlərdə işləmişəm. Buna görə də istər-istəməz kofe haqqında təcrübəm, marağım getdikcə çoxalır və ona görə də kofe haqqında çox şeylər oxumuşam. Çünki həmişə mənim maraq dairəmdə olub. İnsanlar təəssüf ki, Azərbaycanda çox azdır kofe haqqında məlumatları. Məsələn, o doğrudur ki, kofe birbaşa sağlamlığa xeyirdir. Zərərləri də var təbii ki, amma misal üçün gündə hər gün kofe içmək sümüyün inkişafına təsir edir. Hətta bu ispat olunub ki, kim ki daha çox şəkər istəyirsə, bir müddət sırf acı kofe, yəni heç bir qatqısı olmadan, süt, sirop, şəkər, bunlar heç bir olmadan kim acı kofe ilə gündəliyi içirsə, onun şəkərə olan tələbatı azalır. Kofelər ümumiyyətlə 3 manatla 8 manat arası dəyişir, hansı ki biz onu içirik. Ən sadə kofe, misal üçün, amerikanodur, o 3 manat 80 qəpikdən başlayır. Amma bəzi yerlər var ki, amerikano oradan 6 manat ala bilərsiniz. O da ki, təbii ki, verdikləri kofenin keyfiyyətindən də asılı ola bilər, bəlkə də sadəcə marketinqdir. Amma ölkəmizdə standart qiymətlər 3 manatdan 6 manat arası dəyişir. Ən bahalısı hansıdır bəs? Ümumiyyətlə, dünyanın ən bahalı kofesi Livak adlanır. Hansı ki, o Livak heyvanına kofe yedizdirilir və ondan ifraz olunan kofe müəyyən proseslərdən keçdikdən sonra o əldə olunur. Dünyada onun qiyməti 2000 dollar təxminən bu civarda başlayır qiyməti. Ölkəmizdə təəssüf ki, gətirilmir, çünki əminəm ki, insanların bu maraq dairəsində deyil. Çünki əgər o hesablasaq, bir nəfərə 50-60 manata gəlib çıxır kofe içmək və düşünürəm, bunu Azərbaycanda heç kim o pulu vermir. Müşahidələr görə son illər Azərbaycanda bu içki ilə bağlı istehlak səviyyəsi formalaşmağa başlayıb, amma biz ümumi dünya qlobal kofe bazarının təhlilini göstərir ki, Azərbaycan dünyada ən aşağı kofe istehlak edən ölkələrdən biridir. Biz təxminən dünya üzrə 181 və ya 182-ci yerdə qərarlaşdıq. Mənə çox maraqlıdır ki, bu şoba gəlib çay sifariş edənlər olur. Çox tez-tez olur. Əslində, yəni bir qismdən baxanda məntiqlidir. Çünki bir sıra dünya brendləri var ki, hansı ki çalışırlar keyfiyyətli kofein paralelində keyfiyyətli çay versinlər. Və bunlar da xüsusi, ümumiyyətlə dünyada bir nömrəli, məsələn, Tivana-dır, Althaus-dur, belə şirkətlərlə müqavilə bağlayırlar və onlar da çay edirlər. Amma misal üçün, brend olmayan yerdə mən düşünürəm çay içməməlidir. Çünki əgər onlar xüsusi gətirilmirlərsə, evdə içdikləri çaydır. Ona görə də, bəli, baxır hardan. Azərbaycanda ümumiyyətlə, bildiyimə görə, kofe yetişdirilmir. Bax, ümumiyyətlə yetişdirilsə daha mı yaxşı olar? Sizin üçün daha xaricdən gətirdirmək bunu çətindir? Yəni, hansısa problemlərlə qarşılaşırsınız? Əslində, düzdür. Kofein qiymətinə məncə təsir edən ən əsas amil onun xarici ölkələrdən gətirilməsidir, ona verilən vergilərdir. Təəssüf ki, istəsək də ölkəmizdə bunu yetişdirə bilmirik. Çünki bunun üçün tropikal iqlim lazımdır, həmçinin vulkanik zəmin lazımdır. Bunların heç biri bizdə olmadığı üçün təəssüf ki, kofe yetişdirə bilmirik. Amma əlbəttə yetişdirsə əla olardı. Azərbaycanın torpa iqlim şəraiti belədir ki, burada əkilməyən, məhsul verməyən bitki yoxdur. Daha çox tropik iqlim qurşağı sevdiyinə görə biz bunu əgər əkəsi olsaq, yəqin ki, isti rayonlarımızda Hacıqabul, Kürdəmir, Salyan, Biləsuvar bu ərazilərdə ilk növbədə əkməliyik, onun seleksiyasını aparmalıyıq, öyrənməliyik. Yəqin ki, bizim bu rayonlarda əkmək mümkündür, amma indiyə kimi bunun nə elmi şəkildə, nə iqtisadi şəkildə kofe bizdə öyrənilməyib.